Salam əziz təbələr. Bu videoda sizlərlə birlikdə baxaq neçə sualın 23 önəmli sualın cavabına baxarıq. Yəni sual niyə önəmlidir? Bu suallar önəmlidir ki, elə bir imtahandan qabaq fikir versəz, yəni indi izahda görəcəksiniz ki, elə suallar seçmişik ki, burada həmin sualların xüsusi bir yolu var. Yəni bu suallarda xüsusi bir yol ki var, o yolu biləndən sonra bu tip sualları çox rahat formada yaza bilirsiniz. Yəni bəzən elə suallar olur ki, çox xüsusi bir məntiq tələb eləyir. Elə suallar olur ki, yəni özünüzdən nəsə sualı analiz edib məntiq çıxarmanızı tələb eləyir. Elə suallar olur ki, çətin riyazi hesablaması olur, amma bunlarda heç biri yoxdur. Sadəcə yolunu bilsəz, bu formada bütün sualları yaza bilərsiniz. Məsələn, baxaq burada birinci suala. Birinci sualda görürsünüz ki, burada hərflər var, yanında da rəqəmlər var. Yəni o rəqəmlər nəyi bildirir? Həmin rəqəmlər hərfin əslində yerləşməli olduğu yeri bildirir və ya onun qarşısında sətirdə, məsələn, belə deyək də, baxıram V-nin yanında 1 yazıb, düzdür? Bu o deməkdir ki, V digər tərəfdəki birinci hərf, yəni T-ni əvəz eləyir. Məsələn, P-nin yanında 2 yazıb, o deməkdir ki, P digər tərəfdəki ikinci hərf, A-nı əvəz eləməlidir. X-in yanında 3 yazıb, o deməkdir ki, X digər tərəfdəki üçüncü hərf, K-nı əvəz eləməlidir. Amma bir-bir hamısı daha bu formada baxmırıq da, bütün hərflərin kodunu tapmırıq. Daha sürətli işləmək lazımdır. Daha sürətli işləmək üçün, çünki imtahanda vaxt qızıldır da. Gəlirik, baxırıq, V-nin yanında yazılıb 1. Yəni, bu o deməkdir ki, digər tərəfdəki birinci hərf olmalıdır V-nin qarşılığı. Gəlirəm sol tərəfə, bax, sağda V var, ona baxmırsınız. Mən soldakı, yəni bunu çıxaq. Mən sol tərəfdəki V-nin qarşılığını axtarıram deyə, gəlib sol tərəfdə V-ni tapırsınız. Bax, sağ tərəfdə navigatorda məsələn V var, ona baxmırsınız. Sol tərəfdə V tapdım, məsələn, birinci sətirdə var. Yanında nə yazılıb? 1. Yəni ki, onun qarşısında qalan sətirdə birinci hərf, T hərfi V-nin qarşılığıdır. Ona görə mən də sol tərəfdə burada V1 görürəmsə, gəlirəm burada deyirəm ki, birinci hərf nə olmalıdır? V-nin qarşılığı, yəni T. Artıq bilirəm ki, sözümüz nə ilə başlamalıdır? T hərfi ilə başlamalıdır. Siz də variantlara baxsaq görərsiniz ki, T hərfi ilə başlayan yalnız bir variant var, o da D variantı. İmtahana belə düşürmü? Düşüb. Yəni bu sualın özü elə imtahana birinci dəfə düşüb. Birə-bir eynisi. Yəni qəbul sualı da onsuz da. Yəni bu formada baxırsınız. Bir hərf, deyək ki, birinci hərflər eyni oldu, sonra fərqli olan hərfə baxırsınız, tapırsınız. Məsələn, deyək ki, birinci hərf V çıxsaydı, məsəl üçün deyərik. Birinci hərf burada V çıxsaydı, baxırsınız ki, sizdə 3 dənə variant qalardı, A, C, Y. Onların ikinci hərfləri eynidir deyə baxmaq mənası yoxdur. Üçüncü hərflərinə baxardınız, görərdiniz ki, üçüncü hərfləri hamısında fərqlidir. Üçüncü hərfi tapıb cavabı çıxarardınız ki, hansı variantdır. Yəni, maksimum dərəcədə sürətli işləmək lazımdır. Yəni, bütün hissələrə baxmaq lazım deyil. Elə olanda çox vaxtınız gedir. İndi baxıram ikinci suala. Görürsünüz, Venn diaqramları verilib. Bax, 5 dənə diaqramda keçib iç-içə. 2, sən bir dənə bunu yaxşı çəkək. Məsələn, 1, 2, 3, 4, 5. Görürsünüz, 5 dənə diaqramdır. Düzdür, biraz çəkdik, amma 5 dənə dairədə iç-içə keçib. İndi bunlarda nəyə baxırıq? Hər bir dairə bir sözü bildirir. Burada da 5 dənə söz var. Ona görə gəlib baxıram ki, orada bütün sözlərdə olan bir dənə hərf var. Hansı hərfdir? A hərf. Burada hamısının kəsişməsində 2 var. Demək, 2 olmalıdır A. Sonra nəyə baxırsınız? Sonra bir neçə yoluna baxa bilərsiniz. Ya baxarsınız ki, burada 3-4 dənə söz dairənin, yəni sözün kəsişməsində var. 4 bir dənə sözdə var. 5 2 dənə sözdə var. 1 3 dənə sözdə var. Ya elə baxarsınız, ya da baxarsınız ki, bu dairənin içində, bu dairə bir dənə sözü bildirməlidir. Bu dairənin içində cəmi 2 dənə rəqəm, yəni 2 dənə hərf var. Ona görə bu olmalıdır at sözü. Yəni 1 olmalıdır T. Sonra baxıram, başqa nəyə baxa bilərəm. Sonra baxıram ki, burada 4 yalnız bir sözün tərkibində var. Oradan baxa bilərsiniz. Ya elə bura baxıram, bu hissəyə. Görürəm, tərkibində 4 dənə hərf var. Tərkibində 4 dənə hərf olan söz nədir? Mart. Atı tapdıq, atı çıxıram. Martdır, düzdür. Demək, 5 dənə 3. M ilə R-dır. İndi hansı M-dır, hansı R-dır, onu dəqiq bilmirik, amma M ilə R-dır. Onu bildik. Demək, 4-də də qalır Y.
Yəni 4 nə M-dir, nə R-dir, nə A-dır, nə T. Deməli 4 olur Y. Sonra başqa nəyə baxa bilərik? Başqa bu hissəyə baxıram. Görürəm A var, Y var, bir dənə hərf yoxdur. A var, Y var, bir dənə hərf yoxdur. Həmin hərf olmalıdır M. Oldu may. Bir dənə hərfimiz qalıb, o da R hərfi. Onu da götürüb buraya yazırsınız. Ya ümumi kəsişmənin sayına görə də baxa bilərdiniz. Məsələn, A 5 dənə sözdə var. T 3 dənə sözdə var. Y 1 dənə sözdə var. M 4 dənə sözdə var. R da 2 dənə sözdə var. Elə də baxıb tapa bilərdiniz. Burada olur 1 T, yəni B variantı. 2 A, yəni C variantındadır. 3 M hərfidir, o da Y variantındadır. Üstə olur Y. Yəni olur 1C, 2Y, 1A, B, 2C, 3Y. Sonra gəlirik 3-cü suala. Sonra 3-cü sualda baxırıq ki, bizdə A, B, C hərfləri verilib və müəyyən qanun uyğunluğuna görə bu hərfləri düzüb. Bu kimi suallarda sadəcə bir dənə nəzarət eləməli olduğunuz məqam odur ki, siz burada indi kod çıxaracaq da, həmin kod çıxaracağınız hissə fərqli hərflərdən təşkil olunmuşdur. Məsələn, burada A, B, C-dir deyə burada unikal bir şey ala bilərsiniz. Məsələn, belə olsaydı A, C olsaydı, siz digər tərəfdə bilməzdiniz. Məsələn, burada A istifadə olunubsa, bu birinci sırada olan A-nı götürüb oraya yazıb, yoxsa ikinci sırada olan A-nı götürüb oraya yazıb. Ona görə sonra problem olurdu. Yəni, bir dənə fərqli hərflərdən təşkil olunan sətri götürürsünüz, ona uyğun yazırsınız. Məsələn, yazıram 1, yəni birinci hərf, ikinci hərf, üçüncü hərf. Sonra daha da işi sürətləndirək. C-nin üstünə 3 yazılmalıdır, düzdür. Harada C görürəm, üstünə yazıram 3. Sonra harada B görürəm, üstünə yazıram 2. Harada A görürəm, üstünə yazıram 1. İndi aşağıda da gəlirəm, buraya yazıram 1, 2, 3. Sonra kodu yazıram. Demək 3, 2, 1. Sonra 3, 2, 3, 1, 1, 3, 2, 3, 1, 2, 2, 1. İndi bizdə baxıram. 1-in altında C yazıb. Harada 1 görürəm, altına yazıram C. Harada 2 görürəm, altına yazıram A. Harada 3 görürəm, altına yazıram B. Demək, burada da 2 idi, altına olmalıydı A. İndi kod alındı bizdə bu formada. B, A, C, B, A, B, C, C, B, A, B, C, A, A, C. Bir də fikir verirsiniz, əvvəldən baxanda B, A, C hamısı B, A, C-dir. Sonra məsələn B, A, B-yə baxırsınız, cəmi bir dənə variant çıxır. Ona görə belə baxmıram. Arxa hissədən başlayıram baxmağa. Sonuncu olmalıdır A, A, C. 3 dənə variant getdi. Ondan əvvəlki olmalıdır A, B, C. C variantı da gedir, cavab olur D variantı. Yəni, daha sürətli tapmaq üçün indi deyə bilərsiniz nə qədər fərq edir, indi onu o formada baxmaq. 10 saniyə. Lap 10 saniyə olsun. Düşünün ki, hər sualdan 50 dənə sual var, siz 10 saniyə qazanırsınız. Onu vurun 50-yə edir 500. Hələ digər informatika və ya ingiliscə suallarını demirəm. 500 saniyə. Bu hardasa 10 dəqiqəyə yaxındır. 9 dəqiqə, 8 dəqiqə nə qədər edir? 8 dəqiqə 20 saniyə. Yəni 8 dəqiqə 20 saniyə əslində yaxşı kodlaşdırırsınız. Yəni kodlaşdırmağa bəs edəcək bir vaxt. Yəni ona görə deməyin, orada 5 saniyə 10 saniyə nə olar? Elə nə olur? 5 saniyə 10 saniyə nə olur? Gəlirik 4-cü suala. 4-cü sualda baxırıq ki, biz nə etməliydik? Bu sualda daha yaxşı olar ki, biz artıq bu riyazi əməllərin məğzini də başa düşək də. Ancaq götürək, sağla solu bərabərləşdirək. Digər tərəfdə A-nı qoyaq yerinə hesablayaq, belə eləməyək. Gəlin məğzini də başa düşək ki, bu formada verəndə, yəni başqa formada verəndə, biraz başqa cür verəndə çaşıb qalmayasınız. Əvvəla bir sətirdə, məsələn burada A varsa, həmin sətirdə, yəni bərabərliyin digər tərəfində. Biri bərabərliyin sonundadır, biri sağında, görürsünüz. Bərabərliyin digər tərəfində, yəni bir bərabərliyin daxilində A-lar məsələn burada eyni qiymət almalıdır. B olsa eyni qiymət almalıdır. Yəni dəyişənlər eyni qiymət alır. Amma ki, 2 bərabərlik 2 var. Məsələn burada yuxarıdakı A, aşağıdakı A. Bunlar eyni qiymət almalı deyil, məcbur deyil. Ala da bilər, almaya da bilər. Niyə? Çünki bu əslində dəyişən deyil də bunlar. Bunlar sadəcə şablondur. Yəni deyir ki, simvolun solunda nəsə görsən, məsələn A görsən, götür simvolun solundakını vur 2-yə. Görürsünüz, A-da oldu 2A. Üstünə də özündən 5 gəl. Məsələn, ikinci sətrə baxıram. Deyir, simvolun sağında nəsə görsən,
Götür sağında gördüyü vur 3-ə 4 çıx. İndi biz simvolun sonunda, daha doğrusu nəyə baxmalıyıq? Hə, birinci mötərizə daxilinə baxmalıyıq. Bu simvolun sonunda A görürəm deyə. Bir dəqiqə. Hə, bu simvolun sonunda A görürəm deyə. Simvolun sonundakini vurmalıyam 2, üstünə gəlməliyəm 5. Yəni elə görürsünüz də A funksiyası eləyinə alınıb 2A plus 5. Bunu yerinə yazıram 2A plus 5. Sonra artıq mən simvolun sağına nə görürəm? Burada A görürdüm deyə A-nı 3-ə vurub 4 çıxdım. İndi mən 2A plus 5 görürəm deyə 2A plus 5-i mötərizədə yazırsınız. Niyə mötərizədə yazırsınız? Çünki ikisini də vurasınız. Yoxsa bu mötərizə yazmasam, belə yazsam ancaq 5-i 3-ə vurmalıyam. Amma mötərizədə yazıram ki, hər ikisini 3-ə vurum. Və 4 çıxıram, bərabər olur 35-ə. Buradan 4-ü silib digər tərəfə atıram, olur 39. Solda bərabərliyin sonunda mənfi idi, sağına keçəndə müsbət olmalıdır ona görə. Sonra burada vur 3 var bərabərliyin sonunda. Bunu silirəm, sağ tərəfə keçəndə böl 3 olur. Yəni 13. 2A plus 5 13-dürsə, 2A bərabərdir 13 çıx 5, yəni 8. 2A 8-dirsə, A bərabər olur 8 böl 2, yəni 4. Bizə A-nın qiyməti lazım idi. A-nın qiymətini tapdıq ki, 4. Bunu tapdıq, keçirik 5-ci suala. 5-ci sual yüngül var, bir dənə xəta var, onu düzəldək. Bunlar olmalıdır mötərizədən. Sonra baxırıq. 3, 6 düzdür. Gəlin bunu da digər normal yolu ilə eləyək. Yəni sizin bildiyiniz. Simvolun solunda bizdə 3 var, sağında 6. Burada solunda A var, sağında B. Simvolun sol və sağ tərəfini bir bərabərləşdirirəm. A bərabər olur 3-ə, B bərabər olur 6-ya. Sonra gətirib burada A-nın yerinə 3 yazıram. 2A olur 6. B-nin yerinə 6 yazıram. 0.5B olur 3. Üzərinə yansın 1. İndi 6, bu simvol 3. Bunun qiymətini bilmirəm deyə gətirib burada yerinə qoyuram. Bu sətr üçün A olur 6, B olur 3. 1.5A eləyir 9. 2B eləyir 6. 9.6 çıxılsın 5. 9-un 6-nın qiymətini bilmirəm deyə gətirib buraya yazıram 9.6. 9.6 yazdım. Sonra A-nın yerinə 9 qoyuram. 5 vur 9 çıxılsın 6-nın kvadratı plus 1. Burada da alınır 9 plus 1, yəni 10. Demək bu ifadənin qiyməti artıq oldu 10. Bura 10-dursa 9.6-nı hesablayam da 10 almışam axı. Gəl burada 9.6-nın yerinə yazıram 10. 10 çıx 5 edir 5. 6 bu günəş işarəsinə oxşar. İşarə 3. Onu hesabladım 5 aldım deyə gətirib yerinə yazıram 5. 5 plus 1 edir 6. 6 nəyə bərabər oldu? Bu 3 paraqraf işarəsi 6. Bizə də həmin ifadənin qiyməti lazım idi axı. 3 paraqraf işarəsi 6. Onun cavabını tapmışam, 6 tapmışam. Gətirib 6-nı yazıram bura və cavabımız olur 6, yəni A variantı. Ona görə işarəlisiz, keçirsiniz 8-ci. Daha olsa yox. 6-cı suala 8 halqan sayılır. Bu sualda nə başa düşürük? Bu sualda şərtini oxumuruq. X plus Y istəyir. Demək fiqurlar verilib bu formada. Fiqurlar bir-birinə iplə, sapla, xətlə, nə-nəsə birləşir. Digər tərəfdə də sonra o soldakı fiqur qarışdırılır. Yəni fiqurların yeri dəyişdirilir. Amma ki, fiqurların arasında xətlə ki bir-birinə birləşmişdir, həmin xəttlər qırılmır. Yəni, məsələn 4 2-yə birləşibsə, orada da 2-yə birləşib. Ya da daha aydın deyək, məsələn 4 burada 7 0 2. Yəni 4-dən 3 dənə xətt çıxır və birləşir 7 0 2-yə. Digər tərəfdə də 4-dən 3 dənə xətt çıxır, birləşir 7 0 2-yə. Yəni bu kimi sualları həll edəndə nə edirik? Götürürsünüz hər bir fiqurdan çıxan xətt sayını onun yanına yazırsınız. Məsələn 4 5 3 4 5. Digər tərəfdə də götürüb hər bir fiqurdan çıxan xətt sayını yanına yazaq. 4 4 4 3 5 5 3 4. Sonra görürük ki, heç birindən bir dənə deyil. Yəni nə bir dənə 3 xətti var, nə 4 xətti, nə 5 xətti. Yəni 2 dənə 3 xətti fiqurumuz var. Burada bir dənə səhv yazmışam. Hə, bu 4 olmalı. 4 dənə 4 xətti fiqurumuz var, 2 dənə də 5 xətti fiqurumuz var. Yəni sayları birdən çoxdur deyə birbaşa baxmaqla onu tapmaq olmur. Burada
kodlarını yazmalıyıq. Kod nədir? Məsələn, baxıram bu 4 nömrəli fiqur birləşir 4, 5 və 4 xəttli fiqurlara. Sonra digər 3 xəttliyə də baxanda burada da görürsünüz ki, bu da 2 dənə 4 xəttli fiqura birləşib, bir dənə 5. Yəni, hər ikisi 2 4 xəttli, 1 5 xəttli fiqura birləşib deyə onları tapmaq olmur. 3 xəttli fiqurları tapa bilmirəm. İndi 4 xəttli fiqurlara baxıram. Bu 4 xəttli fiqurların kodunu artıq yazıq. Məsələn, görürəm ki, 1 nömrəli fiqur 4 xəttli fiqurdur, düzdür? Görürəm ki, 4 xəttli, bax içinə baxmırsınız, çölə baxırsınız, xətt sayına yalnız. 4 xəttli, 4 xəttli, 5 xəttli, 3 xəttli fiqurları birləşib. Bunun kodunu yazanda sadəcə sıralama önəmi yoxdur. Məsələn, bunu yaza bilərsiniz 3 5 4 4, 4 4 5 3, 5 4 4 3. Necə istəsəz yaza bilərsiniz. Əsas bizə sayı önəmlidir. 2 4 xəttli, 1 3 xəttli, 1 5 xəttliyə birləşib. Sadəcə biz bunu bu formada yazırıq. Niyə? Kiçikdən böyüyə. Çünki rahat görüm də. İndi görəcəksiniz niyə belə yazıram. Məsələn, belə yazsam, bu iki kodun eyni olmağını görmək üçün biz əlavə bir baxmalıyıq onlara diqqətlə ki, bunlar eynidir yoxsa yox. Amma ikisini də eyni bir qayda ilə yazsam, məsələn deyək ki, ikinci bir fiqurun kodu da belədir. Amma baxan kimi görsənir ki, eynidir. Onları belə yazıram ki, rahat olsun. Sonra 2 nömrəli fiqura baxıram. 2 nömrəli fiqura deyirəm 3 5 4 4. Yəni 1 3 1 5 2 4. Eyni şeydir. Bu gördünüz, onu da belə yazdım ki, rahatlıqla görüm eynidir. Sonra baxırıq 5 nömrəli fiqura. O da 4 xəttlidir. 4 4 5 5. 2 dənə 4 2 dənə 5-ə birləşib. Bir də 7 nömrəli fiqura baxıram. Demək 3 5 5 3. 2 dənə 3 2 dənə 5-ə birləşib. Yazıram 2 dənə 3 2 dənə 5. İndi bunlardan fikir versəz 5 ilə 7 tamamilə fərqlidir. 1 ilə 2 isə eynidir. Ona görə 5 ilə 7-ni tapmaq olur. Çünki 7-dən 4 xəttlər arasında 7 nömrəli fiqurun kodu başqa yoxdur. 5 nömrəli fiqurun da kodu başqa yoxdur. Ona görə onları tapmaq olur. Amma 1 ilə 2-ni dəqiq tapmaq olmur. Gələk məsələn burada x-ə baxaq. X görürəm 4, 4, 5, 3. Bir dənə 3, bir dənə 5, 2 dənə 4. Bu bilinmir. 1-dir yoxsa 2. X-in yuxarısına baxıram. 4, 5, 5, 4. Bu olur 5 nömrəli fiqur. Sonra buradakına baxıram. 4 nömrə, 4 xəttli, 4 xəttli, 3 xəttli, 5 xəttli. Bu da bilinmir. 1-dir yoxsa 2. Növbəti 4 xəttliyə də avtomatik qalır 7. Başqa orada 3 xəttləri, 5 xəttləri sən tapa bilmirsiniz. Kodlarına baxsaz, nəyə birləşdiyinə baxsaz, hamısı eyni çıxır. Bir burada 3 xəttləri sonra y-i təxmin edə bilirəm ki, yerdə 2 dənə 3 xətti var da, 8 ilə 4. Demək y-də ya 4 olur, ya olur 8. İndi ondan sonra başqa da heç nə tapa bilmirsiniz. Yəni bu mövzuda ən çətin sual yəqin ki budur. Başqa heç nə tapa bilmirsiniz. X ilə y-in cəmini bizdən soruşur. Deyir hansı qiyməti verər. Ona görə təxmin edirəm. Deyirəm x 1 olsa, y 4 olsa, olacaq 5. X 2 olub y 4 olsa olacaq 6. X 1, y 8 olsa olar 9. X 2, y 8 olsa olar 10. İndi ondan sonra baxırıq 4 dənə biz ehtimal aldıq. 5, 6, 9, 10. Variantda da bunun 3 dənəsi var. İndi biz hardan bilək hansı variant? Məsələn, D ilə dəqiq deyil o heç. İndi onu da bilmək üçün biz başqa bir şey də tapmalıyıq. Başqa nə tapa bilərəm? Başqa görürəm ki, x ilə y bir-birinə birbaşa birləşmir. Gəlirəm baxıram. X ilə y dedik birbaşa bir-birinə birləşmir. Bax 2 ilə 4 bir-birinə birləşir. Bu deməkdir ki, x 2 olsa y 4 ola bilməz. Bu ehtimalı silirəm. Bir də baxıram, 1 ilə 8 də bir-birinə birləşir. Bu deməkdir ki, x 1 olsa y 8 ola bilməz. Bu ehtimalı da silirəm. Yerdə qaldı 2 dənə ehtimal, 5 və ya 10. Variantlarda da görürəm, yalnız biri var, y variantı, onu götürürsünüz. Deyə bilərsiniz ki, variant nə işlədik, nə bilim, yolunu bilmirik, belə işlədik. Yox. Məcburuq bu formada işləməyə. Çünki bu sualın başqa yolu yoxdur. Yəni, normalda daha rahat düşür. Amma bu sual, dediyim kimi, bu mövzunun ən çətin sualı deyə məcbur bu formada işləməliyik. Başqa yolu yoxdur. Sonra keçirik 7-ci suala. 7-ci sualda, ümumiyyətlə bu kimi suallarda bu iki fiqur üst-üstə çəkilir. Yəni, yoxsa aralarında toplama var. Fiqurları necə toplayarsınız? Üst-üstə qoyarıq. Və növbəti, burada bir dənə sual düşməyib. Növbəti iki fiqur da üst-üstə qoyulanda eyni şəkil alınmalıdır.
necə daha rahat işləyə bilərik? Belə işləyirik ki, birinci baxırsınız bərabərin sağ tərəfində olan, yəni üçüncü fiqura. Üçüncü fiqurda olan heç bir hissə cavabda olmamalıdır. Bu birinci qayda, yəni ən rahat tapa biləcəyimiz hissə. Biz də gəlirik üçüncü fiqurda hansı hissələr varsa götürüb onu demək cavabdan çıxarıq. Baxıram bu hissə var. Gəlirəm baxıram B variantında həmin hissə var. Ona B variantından çıxıram. Yəni aşağı düşək. Aha. Sonra baxıram. Başqa hansı hissə? Bir yəni bu hissəyə baxıram. Bu hissə bizdə varsa, artıq biz onu çəkməyə ehtiyacımız yoxdur ki. Gəlirəm görüm A variantında, D variantında, Y variantında həmin hissələr var. Demək bunların da heç bir cavab ola bilməz. Bir dənə cavab qalır C variantı. Ona görə C variantını işarə edirsiniz, keçirsiniz növbəti sual. Sonra baxırıq 8-ci suala. Deyir şüşələr cüt-cüt üst-üstə qoyulduqda aşağıdakı kimi fərqli şəkillər alınır. İkinci şüşə hansıdır? İndi biz burada ikinci şüşəni tapmaq üçün gəlirəm baxıram ikinci şüşə. Demək ikinci şüşə burada iştirak eləyib və sol tərəfdəki də iştirak eləməyib. Baxıram ki, bunlarda ortaq nə var? Həmin hissələr ikinci şüşən ola bilər də. Məsələn, bu kənarda olan 4 dənə üçbucaq ki var. Bu ikisində də var. Gəlib baxıram birinci şəkildə. Birinci şəkildə həmin üçbucaqları görmürsünüz, düzdür? Əgər birinci şəkildə həmin üçbucaqları görmürsünüzsə, o birində hissəsi deyil, üçün də hissəsi deyil. Çünki 1 və ya 3-ün hissəsi olsaydı, orada görsənərdi. Birinci şüşədə həmin hissələr yoxdur deyə, ona 1-in hissəsi deyil, nə 3-ün hissəsidir. Məcbur olur 2-nin hissəsi. Yəni bu üçbucaqlar bizə lazımdır. Üçbucaqlar olmayan variantları çıxıram. Sonra baxıram bir x, bir də dairə bizə lazımdır. Dairə hissəsini çox qarışıq verib deyə, hər şey üst-üstə çəkib. Oranı deyəm görməyə çətin olar, x-ə baxıram. Görəm x burada var, burada da var. Mümkündür ki, ikinci şüşən olsun. Gəlirəm baxıram 1 və 3-də x yoxdur. 1 və 3-də x yoxdursa, demək məcbur olaraq o x də 2-nin işarəsidir. Ona görə cavab olur C variantı. Deyə bilərsiniz, elə burada ikisində var x, demək elə o 2-nin də. Yox, elə olmaya bilər. Necə ola bilər? Ola bilər x 1-də də var, 3-də də var, amma 2-də yoxdur. Ona görə gəlib bura baxmalıyıq. Buradan görürük ki, x 1-lə 3-ə aid deyil, ona görə məcbur 2-yə aid olmalıdır. Çünki burada bizə şərtdə verilməyib də, şüşələr üstündə olan işarələr hamısı fərqlidir. Ona görə biz özümüzdən tapmalıyıq. Hamısının fərqli olduğunu desə, hə. Baxarsınız ki, bunların ikisində də x var, demək artıq məcbur olaraq x olardı ikinci şüşənin işarəsi. O daha rahat olardı. Amma bizə fərqliliyi verilməyib deyə məcbur özümüzdən tapmalıyıq. Bu sualda baxırıq, necə ola bilər? Hissələrə çalışın ayrı-ayrı baxın. Yəni, şəkil ardıcılığı sualdır. Hardan biz şəkil ardıcılığıdır? Şəkillər verir də, 1, 2, 3, oxşar şəkillər verir, 4-cünü soruşur. İndi bu kimi suallara dedik ki, hissə-hissə baxmamız yaxşıdır. Yəni, qara fiqura ayrı, ağ fiqura ayrı baxıram. Qara fiquru görən buradadır, bir dənə sağa keçib. Yəni, sağ soldansa, sağa təqrəbi istiqaməti əksi deməyim yaxşıdır. Çünki gəlib bura çatandan sonra buradan sağa gələnmir də, sağa bura gələn deyil ki. Ona sağa təqrəbi istiqamətində deyirəm. 1 dama hərəkət edib. Sonra buradan görürəm 1, 2, 3 dama sağa təqrəbi istiqamətində hərəkət edib. 1, sonra 3. İndi deyirəm 5 hərəkət eləyər də. 1, 2, 3, 4, 5. Qara gəlməlidir sağa aşağı. Elə qaranın sağa aşağı olmağından cavab göstərir. Ağa baxaq. Bu da sağa təqrəbi istiqamətində 1 dama hərəkət edib. Sonra yenə 1, 2, 3 dama hərəkət edib. İndi də 1, 2, 3, 4, 5 dama hərəkət etməlidir. Ağ da gəlməlidir bu hissəyə. Qara sağ aşağıda, ağ sağ yuxarıda olmalıdır. O da görsəl elə onsuz D variantındakı kimidir. Gəlirsiniz 10-cu suala. Burada ilkin olaraq baxırsınız ki, fiqur qatlanıb, ondan sonra kəsilib. Son hissə bütün fiqurların bu hissəsidir. O hissə bizdə ümumiyyətlə sualın şərtində olmalı olduğu kimidir. Yəni o belə olmalıdır. Sualın şərtində necədirsə yuxarıda, hamısında aşağıda o formada olmalıdır. O görsünüz bütün variantlarda elədir. O hissədə problem yoxdur. Ona görə açılışına baxmaq lazımdır. Biz bu xəttə nəzərən simmetriyanı rahat açırıq, belə simmetriyanı da rahat açırıq. Amma belə olanda biraz iş dəyişir, çətin olur. Ona görə bunun üçün xüsusi yolumuz var, rahat olsun deyə. Götürürsünüz, məsələn, baxıram ki, bu xəttə nəzərən simmetriya olmalı, düzdür? Yəni, bu üçbucaq açılanda
buradakı üçbucağı olmalıdır. Yəni həmin iki üçbucaq simmetrik olmalıdır. Onun üçün nə edirsiniz? Baxıram, simmetri oxunun üzərində bir nöqtə götürürəm. Buradan aşağı bir dənə xətt çəkirəm ox. Görürəm birinci bu paxlavadan keçdi, sonra kvadratdan. Sola gedirəm, yenə paxlava, sonra kvadratdan keçir. Deyirəm düzdür, simmetrikdir. B variantı. Gəlirik B variantına. Aşağı xətt çəkirəm, paxlava, sonra kvadratdan xətt keçirsə, sola xətt çəkəndə birinci kvadrat, sonra paxlavadan keçir. Bax, səhvdir. Aşağıda birinci paxlavadan keçmişdi, solda birinci kvadratdan xətt keçdi. Digər 3 varianta baxmıram. Çünki C, Y, D hamısı A variantı kimidir. Yəni onlar düzdür. Başqa hissədən baxıram. Başqa hissədən məsələn sağ tərəfə baxaq. Buradan bir dənə nöqtə götürürəm. Sola xətt çəkirəm. Paxlava, sonra kvadrat. Yuxarı paxlava, sonra kvadrat. Problem yoxdur. A'ya baxıram. Paxlava, sonra kvadrat. Amma yuxarı baxanda ya kvadratdan keçəcək, ya o xətt, ya paxlavadan keçəcək, ya da arasından. Görürsünüz, ikisindən keçirə bilmirəm. A səhvdir. Y-yə baxıram. Paxlava, sonra kvadrat, yuxarı amma kvadrat, sonra paxlava. Sırası səhvdir. Qalır C ilə D. İndi C ilə D arasında bir fərq baxaq. Məsələn, D-də baxıram ki, buradan sola xətt çəkəndə kvadrat, sonra paxlavanın ortası, kvadrat, sonra paxlavanın ortası. C-də baxıram, kvadrat, sonra paxlava, amma aşağı xətt çəkəndə kvadrat və ya paxlavadan keçir. Yəni ikisindən də keçirə bilmirsiniz. Düz xəttdir. Ona görə C variantı da səhvdir. Bir dənə variant qaldı, D variantı. İşarələyirsiniz, keçirsiniz 11-ci suala. 11-ci sualda da ən asan yollarla baxmağa çalışıram. Riyazi hesablamayla tapa bilərsiniz. Amma tapmıram. Niyə? Ən asan dediyi yolla tapmağa çalışıram. A ilə C-nin hasili nədir? 50. Ona görə bunlar ola bilər 1-dən 50. Düzdür? Amma 1 ilə 50 olanda gətirib burada ödəyə bilmirsiniz. Məsələn, C 50 olsa, C ilə B-nin cəmi 8 olmaz. A 50 olsa, A ilə B-nin cəmi 13 olmaz. 2 ilə 25. Yenə 2 ilə 25 qoysaz, A və ya B-nin yerinə bunlar alınmır. Sonra ola bilər 5 ilə 10. 1 50 alınmır, 2 25 alınmır, amma 5 ilə 10 məcbur alınmalıdır. İndi hansı 5-dir, hansı 10-dur ona baxıram. Deyək ki, A-nın yerinə 5 qoysam, B olur 8, C də 10, gördük alınmadı. Amma A-nın yerinə 10, C-nin yerinə 5 qoysam, B də olacaq 3. 3 ilə 5-in cəmi 8-dir, 3 ilə 10-un cəmi 13-dür. Belə ödəyir. Demək, A olur 10, yəni 10-un kvadratı 100, B olur 3, 3-ün kvadratı 9. 100 ilə 9-da cəmləyirəm, olur 109. Sonra gəlirik 12-ci suala. Bu tip sual ümumiyyətlə görəndə çalışın ya sətr üzrə, ya da ümumi baxın. İndi bəzən sütun üzrə də ola bilər, amma əsasən sətr üzrə ya da ümumi ola bilər. Və 3 hissədən ibarətdir. Hamısına ayrı-ayrı baxıram. Məsələn, sətr üzrə içəridəki üçbucağa baxıram. Qara, ağ, boz. Qara, ağ, boz. İndi boz var, ağ var, qara yoxdur. Demək, içəridəki üçbucaq olmalıdır qara. Sonra baxıram, ən çöldəki üçbucağa deyək ki, baxaq. Ya da sıra ilə gedir. Ortadakı üçbucaq. Bozdur, qaradır, ağdır. Ağdır, bozdur, qaradır. İndi ağ var, qara var, bizdə boz yoxdur. Demək, bu hissəsi də boz olmalıdır. Cavab olur C variantı. Hər ehtimal çölə də baxaq. Ağ, boz, qara, boz, qara, ağ, qara var, boz var, ağ yoxdur. O da görürsünüz, elə C variantı olmalı idi. Və ümumidir. Ümumi necə baxa bilərsiniz? Görərsiniz ki, ümumi olaraq hərəsindən 3 dənə olmalıdır. Məsələn, içərisi boz olan 3 dənə var. İçərisi ağ olan 3 dənə var. İçərisi qara olan 2 dənədir. Bu da olmalıdır 3-cü. Elə də hissə-hissə baxıb cavabı tapa bilərsiniz. 13-də deyir 1-dən 9-a kimi olan ədədləri hər biri bir fiqura uyğundur. İndi bunları elə qoymalı ki, tərəzidə tarazıqda olsun. Ondan sonra da artma sırasına düzəlir. İndi birinci belə suallarda çox olan hissəyə baxırsınız. Yəni necə çox olan hissəyə? Bir tərəziyə baxırsınız ki, bir tərəfdə çox fiqur olsun, bir tərəfdə az fiqur olsun. Məsələn, bu hissə, 3-cü tərəzi. Baxıram, ağ dairə edirəm, neçə olar? Ağ dairə məcbur burada 1 olmalıdır. Niyə? Çünki 2 olsa və ya 2-dən böyük olsa, bu tərəf artıq 2 rəqəmli olur. Məsələn, olur 10. 2 olsa 10 olur. Amma bizə 1-dən 9-a kimi daxil. Ona görə məcbur burada 1 olmalıdır. 5 dənə 1, bura olur 5. Sonra ulduzu 5 tapdım. Baxıram 2 dənə üçbucaq, 1 dənə ulduzdan yüngüldür. 1 də ulduzun yerinə yaza bilmərəm ki, üçbucağın yerinə yaza bilmərəm ki, 1 artıq dairəyə yazmışam. Məcbur üçbucaq olmalıdır 2. Çünki 3 və ya daha böyük olsaydı, tərəzinin sağ tərəfi ağırdır. Görürsünüz, sağ tərəf əyilib. Sol tərəf ağır olmuş olacaqdı və düzgün gəlməzdi. Ona görə üçbucaq olmalıdır 2.
Sonra bir dənə yazaq. 1-dən 9-a kimi burada özüm üstün yazaq. Bax, 1-i tapmışam, 2-ni tapmışam, 5-i tapmışam. Sonra baxıram burada nə alınır. Burada görürəm ki, bu a kvadrat ya 3-dür, ya 4. Çünki ondan böyük olsa artıq sol tərəf alınmır da, sol tərəf daha ağır olmuş. Burada ya 7-dir, ya 8-dir, ya 9. Yəni 3 olanda 7, 8, 9 ola bilər, 4 olanda yalnız 9 ola bilər. Gəlirik bu hissəyə. Ehtimal edirəm ki, birinci bu a kvadrat olsun 3. 3 olsa fikir verin, yerdə böyük ədədlər axır qalıb da. 1, 2, 3 getdi. 4, 6, 7, 8, 9 qalmış olur. Bu 3-ün yanında, 3 onsuz balaca ədəddir. Bunun yanında bir dənə böyük ədəd qoymalıyım ki, yerdə qalan 3 dənəyə bərabər ola bilsin də ən azından. Ən azından ehtimal olsun ki, bərabər olar. Buraya yazıram 9. Hətta istəyirsiniz buna ehtimal yazırıq deyə başqa nə yazım, bilin ki, ehtimaldır. 3-dən 9, cəmi elədi 12. İndi baxıram yerdə qalanlardan ən balacaları yazsam, dairələrə 4 yazsam, romba da 6 yazsam, sol tərəf 14 edir, sağ tərəf 12. Bax, fikir verin, kvadratı 3 yazandan sonra sağa ən böyük, sola ən kiçikləri yazdım, yenə sol ağır oldu. Demək, kvadratın 3 olma ehtimalı yoxdur. Kvadratın 3 olma ehtimalı yoxdursa, 2 dənə ehtimal var da, dəqiq olaraq 4. Kvadrat 4 olanda qara kvadrat olur 9, 4 ilə 9 artıq çıxa bilərsiniz. Yerdə bizdə qalıb 3, 6, 7, 8. Burada qara kvadratı 4 yazdım. İndi 3, 6, 7, 8 elə yazmalıyam ki, bunlar tarazada olsun. Yenə bayaqki şərtə əsasən, bax, bilirik axı. Sağ tərəfdə 4 yenə kiçik ədəddir. Bunun yanına mən böyük yazmalıyam ki, digər tərəfdə 3 dənə böyük ədədə bərabər ola bilsin də. Ən böyük yazıram 8. Sonra gəlirəm sol tərəfə. Dairələrə yazıram 3, 3. Romba yazıram 6. Sol tərəfə ən kiçikləri yazdım. Sağa ən böyük yazdım. Bərabər oldu. Yəni bir tərəfə ən böyük, bir tərəfə ən kiçik yazanda bu bərabər olursa, mən bunu dəyişsəm artıq bu bərabərlik pozulacaq da, mümkün deyil bərabər olsun. Sol tərəf ağır olar. Yəni ancaq belə bərabər ola bilərdi. Ona görə bu formada olur. Bir də 7 bizdə qaldı. 7 də olacaq. Nə? Çöldə bizdə olmayan budur. Yəni ulduz. Ulduz olur 7. Yəni 5 güşəli ulduzda. Romb olur 6. Qara dairə olur 3. Kvadrat olur 4. İndi artma sırasını düzün. Demək, birinci ən balaca nədir? Qara dairədir, yəni 2. Sonra kvadratdır, yəni 1. Sonra rombdur, yəni 3. Sonra da ulduzdur, yəni 4. Cavab olur 2, 1, 3, 4. İşarələyirsiniz, keçirsiniz 14-cü suala. İndi 14-cü sualda baxırıq. Yenə tərəzi sualıdır. Bunu necə işləyə bilərik? Deyir, ümumi kütlə 112 kq-dır. Ümumi kütlə olmalıdır bu hissədə. Yəni tərəzini bu hissədən tutsaz, bütün hər şey qaldırmış olursunuz da. Ona görə 112-ni buraya yazırıq. Sonra görürük iki tərəfdə tarazadadır deyə. Demək 112-nin 56 kilosu 112 kilo götürək də. İndi nədirsə. 112-nin 56-sı burada olmalıdır. 56-sı burada olmalıdır ki, bu tam tarazada qalsın da. Yoxsa əks tərəfdə tarazada qalmayacaq axı. Məsələn 57-nin 55 olsa ağasa. Yəni tarazlıqda hardan bilirsiniz? Düz xətt. Yəni xətt sola ya sağa əyilməyib. Tam düz qalıbdır tarazlıqda. Sonra sağ tərəf, sol tərəfə baxmıram. Çünki burada 5 bucağı var. 5 bucağın kütləsini bilmədən siz gətirib bunu bölə bilmərsiniz iki yerə. Məsələn buraya 28, 28 yaza bilmərsiniz. Çünki 5 bucağın kütləsi də var. Amma birinci sağ tərəfdən 5 bucağı tapaq da. Buranı da 28, 28 olaraq bölürəm. Sonra baxıram ki, nəyə baxıram? Birinci bu 28-lərə fikir vermədən bu qara dairə ilə 5 bucağın kütləsiləri arasında öz aralarında müqayisə aparın. Necə müqayisə aparırım? Ya onsuz yaza bilərsiniz. Məsələn, birinə x, birinə y deyib yaza bilərsiniz. Sistem təyin edir. Amma istəmirəm də sistem təyin etsin. Daha rahat olsun. Və deyirəm ki, burada 2 dənə var. Qara dairədən. Burada da 2 dənə var. Bunları görməzdən gələk. Hələ ki. 5 bucaqların da hərəsindən birini görməzdən gələk. Və qaytaracam onları. Sadəcə indi görməzdən gəlirəm ki, qara dairə ilə 5 bucaq arasındakı əlaqəni tuta bilim. Görürəm ki, bizdə qaldı bir dənə qara dairə, 2 dənə 5 bucaq. Demək, bir dənə qara dairə, 2 dənə 5 bucağa bərabərdir. Yəni 5 bucaq bizdə x olsa, qara dairə olmalıdır 2x. Yazandan sonra da görürsünüz ki, düz yazmış. Çünki burada edir 7x, burada edir 7x. İndi 7x 28-ə bərabərsə, x nəyə bərabərdir? 4.
Demək, x-i yenə yazıram 4. 2x-i yenə yazırıq 8. X-i yenə yazırıq 4. 2x-i yenə yazırıq 8. Sonra burada da 5 bucağın yerine 4 yazıram. Burada da 5 bucağın yerine 4 yazıram. Sonra 56 idi. 4 buradadırsa. Demək bu hissə 52 olur. 2'ye böləndə 26, 26. Sonra buranı 2'ye böləndə 13, 13. Demək ağ dairə 13 olur. 3 bucaq 6.5 olur. Deyə bilərsiniz 6.5 ola bilərmi? Və ya 13 ola bilərmi? Ola bilər. Şərtdə verməyib bizə. 1-dən 9-a kimi ədədlər alır və ya tam ədəd alır. Sonra baxıram. Gəldi burada oldu 13, 13. Baxıram 4, 4. Ay paranın cəmi 13-dürsə, ay para burada olmalıdır 5. Ay para 5-dirsə, ulduz da olmalıdır 3. Bizdə ulduzla ay paranın cəmini soruşur da. 3 ilə 5-in cəmi eləyəcək 8. O da Y variantındadır. İşarələyib keçirsiniz 15-ci suala. 15-ci sual futoşekil sualdır. Birinci futoşekin qaydasından tanış olaq. Futoşekin qaydası odur ki, sütun sətr üzrə təkrar olmamalıdır. 5 dənəlik futoşekildir deyə, sətirdə, sütunda 5 dənə var deyə 1-dən 5-ə kimi ədədləri yazırıq bura. Sualın şərtini normalda sizə aydın verəcək. 1-dən 5-ə kimi ədədləri yazmaq lazımdır. Sütun sətirdə təkrar olmalıdır. Bir də bunlar böyüdür, kiçikdir işarəsidir. İki xana arasındakı əlaqəni bildirir. Məsələn, burada bu işarə var deyə, bu deməkdir ki, yuxarıdakı xana aşağıdakından böyüdür. Sütun, sətir yox ha, yalnız iki xana arasındakı əlaqəni bildirir. İndi baxırıq. Nə edirik bu sualda? Bu sualda bir zəncir qaydası var. Zəncir nədir? 5 dənə xana tapırsınız ki, ardıcıl. Ardıcıl olaraq bir-birindən böyük və ya kiçik olsun. Məsələn, burada D. D-nin yuxarısındakı xana D-dən böyüdür. Bunun yanındakı xana soldakından böyüdür. Altdakı üstdəkindən böyüdür. Bu da soldakından böyüdür. Bax 5 dənə ardıcıl xana tapdım. Bir-birindən böyük və ya kiçik olan. Onu tapandan sonra avtomatik götürüb yazırsınız 1-dən 5-ə kimi ədədləri. Çünki başqa bir şey yazıb yoxlaya bilərsiniz, alınmır. Məcbur 1-dən 5-ə kimi ədədlər olmalıdır ki, güclə yerləşir deyən onsuz. Məsələn, B2 olsaydı, bura gəlib 5'i aşırdı, 6'da da olurdu, o da olmaz. Və hər hansı birini artırsan, burada gəlir 6 olur. 5'dən yuxarı olur, olmaz. Ona görə yazdıq 1, 2, 3, 4, 5. Sonra baxırıq və ya buradan başlayırsınız. 5, 4, 3, 2, 1. Hər hansı birini azaltsınız, bu 1-dən balaca olur, olmaz. Yenə burada bir dənə də zəncir var, eynisindən. Onu da yazıram. 1, 2, 3, 4, 5. Sonra baxıram bu sətrə. 1, 4, 5 var. 2 ilə 3 yoxdur, düzdür sətirdə. Və bu ikisi qalıb da. Böyük olan 3 olar, kiçik olan 2 olar. Tərsini yazsam çünki 2 böyüdür, 3 alınır, o da olmaz. Sonra başqa baxaq nəyə tapa bilərik. Baxıram bu sütuna 1 ilə 5 qalıb. Və Y-yə nə yazaram? 1 yaza bilərəm? Yox. Çünki 2-dən böyüdür. 1 2-dən böyük olmadığı üçün məcbur bura 5 yazmalıyam. Yuxarısını yazmalıyam 1. Sonra başqa yenə axtarırıq. Baxın nə yaza bilərik. Sonra bura baxsaq 3-dən böyük nəsə yazmalıyam bura, düzdür? Ya 4 ya 5. 4 yaza bilmirsiniz. Sütunda artıq 4 var. Yazmalısınız 5. Sonra A-ya baxıram. Görürəm ki, sətirdə 1 var deyə 1 ola bilməz. Sütunda 3, 4, 5 var deyə ola bilməz. A olmalıdır 2. Sonra aşağıda bu hissə olmalıdır 1. Yəni sütunda artıq bir dənə o qalmışdı deyə məcbur 1 oldu. Sağ yuxarı baxıram. 5 ilə 3 olmaz. 1 ilə 2 olmaz. Məcbur 4 olmalıdır. Sonra elə onun altına baxıram. 3, 4, 5. Sətrə görə də 2 ola bilməz. 1 olmalıdır. Bu sütunda yalnız 2 qalıb. Yuxarı ortaya baxsaz. Sətrə görə 2, 1, 4. Sütuna görə 5 ola bilməz. 3 olmalıdır. Bu sətirdə yalnız 5 qalıb. Bu sətirdə yalnız 4 qalıb. Bu sütunda yalnız 3 qalıb. Və bu sətirdə yenə yalnız 4 qalıb. Bizdən A, B, C, D, Y ardıcılığı ilə düzün bilir. A bərabərdir 2-yə. B bərabərdir 2-yə. C bərabərdir 5. D bərabərdir 1. Y bərabərdir 5. Olur 2, 2, 5, 1, 5. Sonra gəlirsə 16-cı suala. Görürsünüz A-nı bölüb 9-a, alınıb B, qalıqda qalıb C. Deyir A, B, C müsbət tam ədədlərdir. Aşağıdakı bölmə əməlinə əsasən C-nin ala biləcəyi fərqli qiymətlərin cəmini tap.
C qalıqdır. Qalığın şərti nədir? Qalıq böləndən kiçik olmalıdır. Demək 9-dan kiçik olmalıdır. 9-dan kiçik hansı qiymətlər ola bilər? 0, 1, 2, 3, 4, 5, 6, 7, 8 düzdür. 0 lazım deyil, görməzdən gəlirik. 1-dən 8-ə kimi ədədlərin cəmi bizə lazımdır. Onu da necə tapırsınız? Birinci və sonuncu ədədi toplayırsınız. Bölürsünüz 2-yə, vurursunuz sayına, yəni 8-ə. 8-dən 2 xısar gedir, qalır 4. 9 dəfə 4 olur 36. Özünüz də əllə toplayıb tapa bilərdiniz, amma birdən böyük ədəd verərdi. Necə eləyərik? Birinci və sonuncu ədədi toplayıb bölürsünüz 2-yə, vurursunuz sayına. Sonra gəlirik 17-ci suala. 17-ci suala baxan kimi görsəniz ki, kvadrat 5-dir, burada 5-dir. 5, 4, 4, 3, cəmi edir 12, cavab götürürsünüz C, düzdür? Yox. Çünki bura kimi düz gəlirdi. Mən də bura 5, 4, 3 yazıb 12 aldım, amma şübhələndiyim məqam var. Yazıb burada maksimum. Əgər biz burada bir dənə 12 qiymətini alırıqsa, bizdən niyə maksimumu soruşur ki? Maksimum deyirsə, heç olmasa 2 dənə qiymət olmalıdır ki, biz bunun maksimumunu tapa bilək də. Sonra baxıram, nəyi səhv eləmişəm. Görəm kvadrat 5 olanda 3-bucaq məcbur 4 olur. 3-bucaq 4 olanda dairə məcbur 3 olur. Demək burada nə olacaqsa kvadratla olacaq. Kvadratın qiymətinə görə digərləri məcbur tapılır. Deyirəm kvadrat bəlkə -5 olsun, amma yox. Çünki -5-in kvadratı 25-dir. -5-i 5-ə vuranda -25 edir. Olmaz. Başqa baxıram. Biraz da düşünəndən sonra deyirəm ki, biz niyə 5-ə yoğunlaşırıq? 5 bizə yoğunlaşsın. Olsun 0. 0-ı 5-ə vuranda 0. 0-ın kvadratı 0. Görürsünüz 0-da da alınır. 3-bucaq olur 9. 3-bucaq 9 onda dairə olur 8. Demək 0, 9, 8. Cəmilir 17. Bayaq 12 eləmişdi, indi 17 oldu. Maksimumu soruşur, böyüyünü götürürsünüz. Olur 17. 17-ci sualdır, cavab da 17. Görürsünüz, ipucu ala bilərdiniz. Ona görə qoymasaq belə, sorudan ipucu ala bilərdiniz. 18-ə baxırıq. Deyir 7 3-bucağı fırlatmama şərti ilə verilmiş şəkildə, daha doğrusu verilmiş şəkildəki formada deyir, elə yığın ki, qonşu üçbucaqların ümumi təpə nöqtələri ətrafındakı ədədlər eyni olsun. Məsələn, deyir, bura 1-dirsə, bunlar hamısı olsun 1. Və ya bura 2-dirsə, bunlar hamısı olsun 2. Sonra deyir, şəkildə göstərilən hərflərin, burada ABCD hərflərinin deyir, yerinə hansı rəqəmlər düşməlidirsə, onu yaz. İndi bu kimi suallarda nə edirsiniz? Götürürsünüz hər hansı bir, yəni üçbucaq olanda ya, dördbucaq olanda yox, kvadrat olanda başqa cür olur. Üçbucaq olanda götürürsünüz hər hansı bir üçbucağın içinə yazırsınız X, Y, Z. Sonra X-in qonşuları hamısı olur X. Yəni burada X, Y, Z 1, 2 və 3-ü təmsil edir. Hər üçbucağın daxilində bir dənə 1, bir dənə 2, bir dənə 3 var da, fikir versiniz. Sonra Y-in qonşuları olur Y. Z-in qonşuları olur Z. Sonra baxıram Y-lə Z var, X yoxdur, yazıram X. X-lə Y var, Z yoxdur, yazdım Z. Yuxarı gəlirəm, ortaya sağa. X, Z var, Y yoxdur. X, Y var, Z yoxdur. Bir də sol tərəfə. X, Y var, Z yoxdur. X, Z var, üçbucağın daxilində bir dənə Y yoxdur, onu da yazdım. Ondan sonra aşağı tərsinə qalan üçbucaqlara baxmıram, çünki onun hər tərəfində, hər rəqəmdə yalnız bir dənədir. Oradan bir şey çıxmır. Bu üçbucaqlara baxırıq. Düzünə qalan üçbucaqlar. Düzünə qalan üçbucaqlara gəlib baxıram. Görürəm ki, təpə nöqtəsində bizdə 2 dənə 1 var. Bir dənə 2, bir dənə 3. 2 ilə üstündən bir dənədir deyə tapa bilmirəm, amma 1-dən 2 dənədir deyə fərqlilik var deyə onu tapa bilərəm. Gəlirəm, baxıram bizdə təpə nöqtəsində Y-dən 2 dənədir. Ona görə Y tapıram ki, 1-dir. Sonra həmin üçbucaqların sol altına baxıram, görürəm 2-dən 2 dənədir, digərlərindən 1 dənə. Sol altına baxıram, görürəm Z-dən 2 dənədir. Ona görə Z olur 2, X də avtomatik olur 3. Sonra baxırıq, A-nın ABCD aracılığı nədir düzündə? A-nın yanında var Z, Z 2-dir. B-nin yanında var Y, Y 1-dir. C-nin yanında var Z, o da 2-dir. D-nin yanında var X, o da 3-dür. Demək 2, 1, 2, 3 olmalı idi cavab. Sonra gəlirik 19-cu suala. Sonra baxırıq, burada nə edə bilərik? Əgər onsuz bu qrafikdir, cədvəldir, bunları rahat oxuya bilirsinizsə, rahat formada oxuyub cavab tapa bilərsiniz.
Yox, rahat oxuya bilmiriksə, bizim işimiz odur da. Onsuz normalda riyaziyyatı, fizikanı rahat bilirsə bunu yazarsın. Rahat oxuya bilmiriksə nə edirsən? Bura birinci yazıram x. Çünki bilmirəm də o əkləndə hündürlüyü nə qədərdir. Bizə o lazımdır olsun. X tapmalıyım. İndi baxıram. Burada cədvəlin, qrafikin bilinən, bildiyimiz hissəsi. Məsələn, burada 2 dənə hissə var da, o görsənir. Bir buradan bura xətt var, bir də buradan bura xətt var. Ayrı rənglərə verək, rahat görək. Bir bu yaşıl olan hissə var, bir qırmızı olan hissə var. Bu 2 dənə hissədən hansı dəqiq bilinir, ona baxıram. Yaşıl olan hissə dəqiq bilinir. Niyə? Çünki burada qırmızı olan hissədə x var. Bunu dəqiq tapmaq olmur. Amma yaşıl olan hissədə bütün qiymətlər görsənir. Ona görə qrafikin dəqiq görsənən hissəsini çəkirəm. Hipotenuza olaraq götürürsünüz bunu. Əgər bu hipotenuzdursa, bunun katetləri nəyə bərabərdir? Katetləri olur belə. Və ya belə, fərqi yoxdur. İki tərəfdən də çəkə bilərsiniz. Bunun katetlərini çəkdim. Bu katetlər nəyə bərabərdir? Bu altdakı katet 3-6 arası, yəni 3-ə bərabərdir. Bu da ki 31-19 arası, 12-yə bərabərdir. Bu deməkdir ki 3 həftəyə 12 sm artıb. Demək 12 sm artıb nə qədər vaxtda? 3 həftəyə. İndi bizə nə lazımdır? Bizə lazım idi bu 6 həftəyə nə qədər artıb? 6 həftəyə nə qədər artıb? Çarpaz vurursunuz. 12 vur 6 bərabərdir 3x-ə. 3-dən 6 x-lar gedir. X də olur 24. Demək bu 12 6 həftəyə artıb 12. 24. İndi bu 6 həftəyə 24 artıbsa, bax x idi, 24 artıb olub 31. X plus 24 bərabərdirsə 31-ə. X bərabərdir 31 çıxı 24, yəni 7. O da görək hansı variantdadır. A variantında işarələyib keçirik 20-ci suala. Deyir, rəqəmi hissənin sahəsini tap. Tapaq tapmağını, amma bir-bir yazmayaq da. Fikir versəz bunu belə ortadan ayıranda sağla sol simmetrikdir. Belə ortadan ayıranda bu 4 dənə hissənin 4-ü də eyni şey alınır. Birini tapıb 4-ə vurarıq da. Birini də necə tapıram? Baxıram, burada bir dənə kvadrat var, yazıram 1. Bir dənə kvadrat var, yazıram 1. Sonra burada bir dənə kvadratın yarısı olan 3 bucağı var, yazıram 0.5. 2 dənə hissə qaldı. Bu 2 dənə hissəni daha hesablayaq da. Sahə ilə hesablayaq. Baxa bilərdiniz əslində. 2 dənə kvadratın yarısıdır bu da. Onlar 1. Amma qoy sahə ilə hesablamağı da bilək də. Bu 3 bucağın sahəsi nə olar? Tərəfi 2-dir, digər tərəfdə 1. Düz bucaqlı 3 bucağın sahə düsturu katetlərin hansı bölü 2. Ümumi 3 bucağın sahə düsturu AH bölü 2-dir. Əslində də burada AH-dır, amma siz elə katetlərin hasılı olaraq yatsaqsınız, kifayət. Katetlərin hasılı bölü 2, yəni bir tərəfi 1-dir, bir tərəfi 2. 1 vur 2 bölü 2. Alınır 1. Bu 1-dirsə, bu da eyni üç bucaqdır da. Sadəcə yatırıblar, o da olur 1. İndi gördük. Bizdə sahə neçə elədi? 1, 2, 3, 4, 4,5. Bir tərəf 4,5-dirsə, 4 dənə də eyni şeydən var, o da olacaq 18. Yəni A variantı. Onu da işarələdiniz, keçdiniz 21-ci sual. Deyir, kitabın səhifələrini 1-dən 83-ə qədər nömrələdilər. Cəmi neçə rəqəmdən istifadə olundu? Və bunu qarışdırmamaq üçün, məsələn, belə sual verə bilirik ki, məsələn, 33-də neçə dənə rəqəm istifadə olunub? 1 dənə, yoxsa 2 dənə? Və əvvəla bizə demir fərqli rəqəm, deyir neçə rəqəm. İkincisi də belə saxlaya bilərsiniz. Məsələn, deyir ki, ad günüdür, olub 22 yaş. İndi siz 22 yaşdır, o şamlar olur, üstündə rəqəm olan. Siz ondan 1 dənə alırsınız, yoxsa 2 dənə alırsınız? 2 dənə alırsınızsa 2 dənə 2. Fərqi nədir ki, o dükkanda demirsiniz ki, bu 2-dir, buna mənə 1 dənə şamın pulunu verin. Yəni dükkanda elə bir şey deyə bilməzsinizsə, burada da deyə bilmərsiniz. Yəni kimsə dükkanda deyə bilirsə, eybi yox. Deməli deyər ki, mən orada 22-ni 1 dənə rəqəm istifadə edib yazıram. Yəni ona görə siz 22 belə olsa, eyni rəqəmlərdən belə təşkil olunsa, siz onun üçün 2 dənə şam almalısınız. Yəni 2 dənə rəqəm istifadə eləməlisiniz. 22 yazmaq üçün 2 dənə 2-dən. Yəni 2 dənə rəqəmdən istifadə eləməlisiniz. Eyni də olsa bir fərqi yox. Yəni ona görə burada yalnız 1 rəqəmli ədədlər, 2 rəqəmli ədədlər, 3 rəqəmli ədədlər. Bu formada baxırsınız, bir problem olmur inşallah. İndi 1-dən 9-a kimi olan səhifələri nömrələmək üçün, bax 1 rəqəmli ədədlərdə 1-dən 9-a kimi 9 dənə ədəd var. Hər birini yazmaq üçün 1 rəqəm istifadə olunur, ümumi 9 dənə. Sonra 10-dan 83-ə kimi olan ədədləri nömrələmək üçün neçə dənə ədəd var?
83-dən çıxırsınız 10, üstünə yazırsınız 1. Olur 74. Və hər birini yazmaq üçün 2 dənə rəqəm istifadə etməlisiniz. Bu da eləyir 148. 2 rəqəmləri yazmaq üçün 148 dənə rəqəm getdi. 1 rəqəmləri yazmaq üçün 9 dənə. Toplayırsınız, olur 157. Sonra keçirik 22-ci suala. Deyir, əgər 19 aprel 2026-cı il bazar günü olarsa 1 mart 2027 hansı günə düşür? Belə eləyək. Birinci, orada 11 ay götürüb bir-bir yazmayaq da. Birinci gedək 19 aprel 2027-yə. 2026-dan 2027-yə getmək istəyirəm. İldən ilə keçəndə bir dənə fikir verməli olduğunuz məqam var ki, siz arada fevraldan keçirsiniz də. Hansı ilin fevralından keçirsiniz? Həmin ilin fevralı 29 yoxsa 28? Bir dənə ona fikir verməlisiniz. Biz 19 apreldən qabağa gedirik 2027-yə. May, iyun, iyul, avqust, sentyabr, oktyabr, noyabr, dekabr, yanvar, fevral. 2027-nin fevralına keçdim arada, düzdür? 2027-də fevral 28-dir. Hardan bilirəm? Çünki 2027 4-ə bölünmür. 4-ə bölünmürsə fevral 28-dir. 4-ə bölünsəydi fevral olardı 29. 4-ə bölünməyi də hardan bilirsiniz? Son 2 rəqəm 4-ə bölünürsə ədəd 4-ə bölünür. Son 2 rəqəm 4-ə bölünmürsə ədəd 4-ə bölünmür. 27 4-ə bölünmədiyi üçün 2027-də 4-ə bölünmür. Yəni fevral 28. Fevral 28 olanda nə olur? Biz bunu niyə tapdıq? Fevral 28 olanda il olur 365 gün. Fevral 29 olanda il olur 366 gün. Ona görə fevral 28 olduğu üçün 365 gün mən tarixdə irəli getdim. 365 gün. 7-yə bölürsünüz. Görürsünüz 52 həftə elədi. Bir gün qala qaldı. Bizə burada həftə nə qədər həftə keçir? Bunlar heç biri lazım deyil. Yalnız qalıqlarla işləyirsiniz. Demək qalıqda qalır 1. Yəni bir gün qalıq qaldı. Biz də tarixdə irəli getmişik. Bazar gündə eldir. Üstünə bir gün gəlirsiniz. Ağzımıza da deyirik. Bazar ertəsi. Yəni bazardan sonraki gün. Ertəsi gün. Bazar ertəsi. Yəni birinci günə keçdi. Demək 27, 19 aprel 2027 olur bazar ertəsi. İndi buradan biz gəlməliyik 1 marta. İndi buradan da biz 1 marta gəlmək üçün aprelin 19-undan martın 1-nə etməliyəm. Bu dəfə tarixdə arxaya gedirəm. Apreldə 19 gün var. Yazıram 19. Bir də mart neçə gündür? 31 gün. Martın mən artıq 31-dən 1-nə gəlməliyəm. Martın 31-dən martın 1-nə neçə gündür? 31 çıx 1, 30 gün. Burada da 30 gün. Sonra bu ikisini cəmləyirsiniz. Edir 49. 49-u da 7-yə böləndə görürsünüz ki, qalıq qalmır. Qalıq qalmırsa elə 1 mart 2027-ci ildə olur bazar ertəsi. Yəni birinci gün. İnanmırsınızsa açıb kalendara baxa bilərsiniz. Ondan sonra da 19 aprel 2026-cı il elə bazar gününə düşürüldü. Yəni real tarixdir. Ona görə 1 mart 2027-ci ildə olmalıdır bazar ertəsi. Yəni birinci gün. Sonra keçirik 23-cü suala. Deyir 17 mərtəbəli binanın hər mərtəbəsində 6 mənzil var. Yəni bu o deməkdir ki 17 mərtəbədir, hər mərtəbədə 6 mənzil, yəni bir blokda olacaq 17 vur 6. 102 mənzil. Yəni deyə bilərsiniz abi birinci mərtəbədə mənzil olmur, elə salarmız. Yəni bu suallarda elə olmur. Əgər elə olsaydı onu verərdi, verməliydi. Şərtdə verməyibsə hesablamırsınız. Deyir hər mərtəbədə 6 mənzil. Hər mərtəbədə 6 mənzil o deməkdir ki, birinci mərtəbədə də 6 mənzil var. Yəni sizin evdə Novostroykada qalırsınız, bağlı yerdə qalırsınız, birinci mərtəbədə mənzil yoxdur, elə nəzərə almırsınız. Sualın şərtində nə veribsə odur. Sonra deyib bu məlumata əsasən Paşanın 5-ci blok 2-ci mərtəbədə yaşadığını da nəzərə alaraq neçə nömrəli mənzildə yaşaya biləcəyini müəyyən edin. Bu 5-ci blokda yaşayır, düzdür? Bu o deməkdir ki, 4 dənə blok tam dolub. Gəlirəm baxıram. Birinci blokda 102 mənzil. Birinci blokda 102. İkinci blokda 102 mənzil. Üçüncü blokda 102 mənzil. Dördüncü blokda 102 mənzil. 4 dənəsi doldu. Bura kimi yəni 408 dənə mənzil gedib. Gəlirəm 5-ci bloka. 5-ci blokun birinci mərtəbəsində artıq olacaq 409 nömrəli, 410 nömrəli, 411 və 412, 413 və 414 nömrəli mənzillər. 6 dənə mənzil var da. Sonra keçirəm ikinci mərtəbəyə.
İkinci mərtəbədə də artıq olacaq 415-dən 420-yə kimi. 416, 417, 418, 419, 420. Yəni bunlardan hər hansı biri 5-ci blok, bu 4 dənə blok gəlmişdi də, 5-ci blok ikinci mərtəbədir. 5-ci blok ikinci mərtəbədə 415, 420 arası mənzillərin birində yaşamış ola bilər. O da görürsən hansı variantdır? 417, yəni Y variantı. 414 hissəsi niyə olmur? Burada görürsünüz, birinci mərtəbəyə düşür. Və 422 üçüncü mərtəbəyə düşür. Ona görə onlar olmur. 417 olur. Yəni bunu da bildik cavab olaraq Y variantı və bununla da bugünlük izahın sonuna çatdıq. Sağ olun. Gələn izahlara qədər.